Salam dostlar. Bu gün sizlərə super təmirli, çox gözəl bir mənzil təqdim etmək istəyirəm. Videoya keçməzdən öncə kanala abunə olub videoları bəyənməyi və mənzillər haqqında fikirlərinizi bildirməyi unutmayın. Vaxt itirmədən keçək mənzilin təqdimatına. Mənzilimiz Yeni Yasamalda, İctimai Televiziya arxasında yerləşir, Məhəmməd Xiyabanı küçəsindədir. Düz yolun qırağında yaşayış kompleksidir. Mənzilimiz super təmirlidir, 117 kvadrat, qanuni 3 otaqdır. 3 balkonu var, skvoznoy mənzildir, hər iki tərəfə baxışı var və əlavə olaraq mənzilin 2 ayrı -ayr sanuzeli var. Bir evin ə, ümumi ev üçün nəzərdə tutulub və biri isə əsas yataq otağına aiddir. Biz hal-hazırda mənzilin zalındayıq. Gördüyünüz kimi mənzilin kvadrat çox geniş bir, belə deyək, proyekti var. Mənzilimiz ə, bu hissədə isə balkon çıxışı var. Üç balkondan biri burdadır. Və ə, buradan isə keçirik mənzilin digər sahələrini sizə təqdim edəcəm. Dəhliz çox genişdir. Bu hissədən göstərəm sizə. Giriş bu hissədədir və burdan sağ tərəfdə girişdə zaldır, yataq otağıdır, mətbəxdir, sol tərəfdə digər yataq otağıdır və sanuzelidir. Gəlin burdan keçək sizə əsas yataq otağının dam eləyək. Göstərəm də aldığınız. Və burada gördünüz kimi yataq otağı çox genişdir. Ən azından belə. Burada da bir balkon var. İkinci balkonumuzdur bu və baxışı da digər tərəf olan baxışdır. İki tərəfli baxışı var, bir daha qeyd edirəm, yel çəkən mənzildir. Və mebellərinin də belə deyək, düjündən də görünür ki, kvadrat olması, yəni çox böyük üstünlükdür ki, əlavə yer saxlayır. Belə deyək, dar olmur mənzil. Bu hissə, hissə ya isə yataq otağının özünə ayrılmış olan sanuzeldir. Bunu sizə təqdim edim. Təmirinə söz alınmaz. Döşəmə parketdir, istili sistemi kombidir. Mənzil ümumiyyətlə çox keyfiyyətlidir. Mənzil sahibi öz yaşadığı üçün, belə deyək də, ən yaxşı belə formada ə, mənzili təmir eləyib. Və bu hissə isə mənzilin kiçik yataq otağıdır. Və burada da yəni zalla birlə olan balkon çıxışı var. Bu elə zalla eyni balkon çıxışı, sadəcə olaraq belə deyək, balkonu bağlı, bağlayıblar, burdan istifadə olunmur. Gördüyünüz kimi kiçik yataq otağı da çox qədər genişdir. Və buradan isə keçəyik mətbəxi təqdim edeyim sizə. Mətbəxim də balkon sıxışı özünə ayrıcadır. 3-cü balkon kimi digər bunu. Ümumiyyətlə mətbəximiz çox genişdir, gördünüz kimi. Və hətta biraz qırağdan çəkim. Boydan bu hissədən başlamış bütün mətbəx mebellidir, divan və stol-stullar da rahat şəkildə yerləşdirilib və əlavə yeri var. Bu hissə isə mənzilin balkonudur. Gördüyünüz kimi çox geniş bir, mənzil ümumiyyətlə çox genişdir. Proyektdə belə deyək, itkiyə yol verilməyib. Yəni maksimum səviyyədə bütün otaqlara ayrılan kvadratlar. 3 otaqlı, 117 kvadrat sahəsi var. Bura isə hə sonda təqdim edeyim sizə mənzilin ön məsamozeli. Gördüyünüz kimi. Yavaş-yavaş keçək. Sizə son məlumatları deyim və videonu yekunlaşdıraq. Əmərz izləyicilər, mənzilimiz ictimai televiziyanın arxasında yerləşir. Yeni Yasamalda Məhəmməd Xiyabanı küçəsindədir. 17 mərtəbəli binanın 8-ci mərtəbəsindədir, orta mərtəbədir. Belə deyək, bir çox müştərilər, ev sahiblərinin, başqa ev almaq istəyənlərin ən sevdiyi, belə deyək də, mərtəbə sayılındı, orta mərtəbədir. Əlavə olaraq 117 kvadrat, 3 otaqdır, qanuni 3 otaqdır. Yer çəkən mənzildir. 3 balkonu var bütün otaqlar demək olar hamısı kvadrat belə deyək layihədədir. Yəni şey belə mebel dizaynı istədiyiniz formada verə bilərsiz. Yəni itkiyə yol verilmir. Uzun və ensiz otaqlar deyil. Əsas məsələlərdən biri. Sanuzer 2 ədədli bir yataq otağın ayrıcadır, biri evin ümumi yataq otağıdır. Qazlı kupçalı binadır. Ümiyyətlə mənzilin yerləşdiyi bina qaz, su, işıq daimidir və əlavə olaraq çox geniş bir həyət sahəsi var, uşaqlar üçün oyun sahəsi. Bu növlə və müavizə sistemi çox yaxşı və yüksə səviyyədə çalışır. Məhəmməd Heybanın küçəsindədir, inşaatçılar və 20 Yanvar metro stansiyasına hərəsində 5 dəqiqəlik məsafədə ən orta yerdə yerləşir. Yəni yerləşmə yeri çox idealdır, həqiqətən. Və mənzil sahibinin mənillərə verdiyi ilkin qiymət 178 min manatdır. Əşyası satılır, qazlı, qupclu mənzildir. İpotekaya yararlıdır, əziz izləyicilər, onu qeyd edeyim. 178 min manat mənzil sahibi tərəfindən verilən ilkin qiymətdir. Real alıcılara da mənzil sahibi tərəfindən endirim olunacaqdır. Belə izləyicilər, videomuz bu qədər. Əgər əlavə sualınız olarsa, verilən nömrə ilə əlaqə saxlayarsınız. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Kanalı abunə olub videoları bəyənməyi və mənzillər haqqında fikirlərinizi bildirməyi unutmayın. Sağ olun.